Ümumiyyətlə, bu gün dini gözəl təqdim eləməyə ehtiyac var. Din gözəldir, gözəl təqdim olunmur. Başqaları çirkin şeyi gözəl təqdim edir. Bizim əlimizdə gözəllik var, biz onu çirkinləşdirib cəmaata çatdırırıq. Bir Arifin xidmətçisi idi bir nəfər. O Arifi də tanıyırsınız, adını istəmirəm çəkmək. Hərdən bəzən adını bəzi adamların çəkəndə sonra hər şeydə insanlar gedir onlarda nümunə axtarır. Özünə mən də yanlış hesab edirəm bu məsələləri. Bəzən yeri gələndə ad çəkirik, bəzən də müəyyən mülahizələrə görə çəkmirik. Onun xidmətçisi deyir ki, xurma ağacları var idi həyətimizdə. Deyir, xurmalar da tökülüb yerdə qalmışdı, elə bil yetişmişdi. Bir iki dənə deyil, o yetişmiş xurmadan ağacın üstündə var idi. Deyir, öz-özümə dedim ki, çıxım ağacdan dərim. Çıxım ağacın üstündə dərim onu. Deyir, çıxdım ağaca, ağacın budağı nazik, qırıldı, gəldim yerə, boynum sındı mı, ya zədələndi, sınmadı, boynu zədələnib. Apardılar məni xəstəxanaya, getdim, oradan müalicə oldum. Belə boyuna bir şey bağlayırlar, tərpədə bilmirsən, başı gələ belə tərpənəsən. Bu vəziyyətdə gəlmişəm evə, hələ ki, müalicəm evdə davam eləyəcək. Deyir, yatıram evdə, həmin o Arif dedi ki, o xurmalardan 2-3 dənə aparın, verin ona. O xurma ki, mən onun üçün çıxmışdım ora. Mən də deyirəm ki, bu Arif adamdır, yəqin ki, mənim üçün şəfa var, bu xurmada bir nur var ki, mən bunu yerəm. Sağalaram. Elə o həmin o xurma ki, onun üçün ağaca çıxmışdım, onu gətirib qoydular. Çox da yeməli də deyildi, vaxtı keçmiş idi. Da məcbur elədim ki, bu ağa deyib, sənəsə burada bir hikmət var. Yedim yedim onu. Və gözləyirəm ki, indi şəfa tapım, gördüm, yox, şəfadan əsər əlaməti yoxdur. Neçə vaxt keçdi, boynum sağaldı və bir neçə müddətdən sonra da dedim ki, o gün o xurmaları mənə göndər, məvzin hikməti nədir? Deyir, cavab verdi ki, biləsən nə üçün boynumu əzdin, bunun üçün göndərdim sənə. Ki, biləsən ki, dəyərdi mi ona görə çıxıb oradan yıxlasan, boynun əzilsin, bir ay gipsdə gəzəsən, dəyərdi mi? Qiyamət günü, bax, bizim qabağımıza xurmaları qoyacaqlar, deyəcəklər, dəyərdi mi ömrünüzü buna sərf elədiniz, dəyərdi mi? Bax, onda insan çox peşman olacaq. Ruhun boynu da sınıraxərdən. Ruhun nə vəziyyətdədir gəlmirsən mənim görüşümə? Ruhun nə haldadır, nə vəziyyətdədir? Dəyərdi mi bunlara görə özü bu vəziyyətə qoyasan? O saat deyirlər, hə, yaxşı da, bunlardır. Heç sənin dalıca qaçmayaq. Qaç, hər şeyin dalıca qaç. Amma hədəf tap özvə, özvə layiq hədəf. Özvə layiq hədəf. Bil ki, istədiyin cavabı bu deyil. Bunu bil, lap sübdən din deyir durqaz, sübdən deyir durruzu dalıca get. Din belə deyir. Deyir, lap sübdən get ki, bərəkəti çox olsun. Bəs onda həvəsim olmayacaq, niyə qaçın onu dalıca? Çünki hədəfi tapanda, biləndə hədəfin Allahdır və biləndə ki, onun sevdiyi iş işləməkdir, oxumaqdır, onda həvəslə gedirsən, iş dalıca və dərs dalıca. Allahın əmri kimi ləzzətlə onu icra edirsən. İnsan boynunu sındırmamış, gərək düşünsün ki, nəyin dalıca düşüb gedir, nəyin arxasıca gedir. İnsan Allahı tanısa ona nə deyirlər? Deyirlər, bu arif adamdır. İnsan ki, arif oldu, gözündə hər şey dəyişir. Bax, həmin dünyanı başqa cür görməyə başlayır. Qəribə bir gözəl aləmdə yaşamağa başlayır. Ləzzət dolu aləmdə. Qəribə səslər eşidir, qəribə şeylər görür, gözəlliklərin içində yaşayır. Deyir, bəh-bəh, nə cazibəli, gözəl aləmdir. Belə məqamda da dünya başlayır özünü öldürməyə ki, bunun diqqətini özünə cəlb eləsin. Bu da onunla gözünüzü ilə baxmır. Dünya hey özünü bəzir, bax mənə, bu o qədər məftundur, o aləmdə yaşayır axı. Bunun heç halı yoxdur dünyaya tərəf baxsın. Fikri gözəl şeylərlə məşğuldur. Dünya da özünü bəzir, səs-küy salır, mənə bax, görür ki, gözünüzü ilə baxmır. Nəticə nə olur? Onda dünya düşür bunun dalıca, qaçır gəlir buna tərəf. Necə olur bu özünü tanımaqla? Özünü tanıma necə olur? Nə istəyirsən sualı ilə? Sonradan sual nədir? Növbəti sual. Niyə istəyirsən?
Nə istəmirsən? Niyə istəmirsən? Bax, Həzrəti İbrahim o məqama bu suallarla çatdı. Müəyyən elədi ki, nə istəyir? Fikir verin, inni la uhibbul afilin. Aya baxdı, dedi, mənim Rəbbim budur. Yox, bu batdı. Günəşə baxdı, mən nə istəyirəmlə məşğuldu Həzrəti İbrahim. İstəyim nədir? İstəyim nədir? İstəyinə ünvanlar tapır. Ay, günəş, ulduz. Axırda günəşə gəldi, dedi, bu daha böyükdür. Bəlkə bunu istəyirəm. O da batdı, bu nəticə, istəyini tapdı. İnni la uhibbul afilin. La uhibbul, görürsünüz, bizim mövzumuza aiddir. Mən qürub edənləri sevmirəm. Yəni, mən nəyi istəyirəm, onu tapdım. Mən nəhayətsiz bir şey istəyirəm. Görürsünüz, mövzu istək mövzusudur. Bəziləri o qədər özü ilə məşğul olmur. Sadə söz deyim. Deyirsən, ay qardaş, sən hansı rəngi xoşlayırsan? 40 yaşı var, hələ bilmir. Deyir, nə bilim. Bilmir hansı rəngi xoşlayır. Hansı şey dəbdədə onu giyinirəm mən. Bu öz istədiyi kimi yaşamır. Ətraf buna diktə eləyir ki, necə yaşa. Ətraf buna diktə eləyir. Ancaq başqaları var bunun həyatında. Özü yoxdur. Özü özü ilə bir danışmır ki, mənim hansı paltardan xoşum gəlir, hansı rəngdən xoşum gəlir, hansı formada giyinməkdən xoşum gəlir. Bilmir insan nə istəyir. Ney niyə ki, bu adam öz istəklərini tapsın, özünü tanısın. Biz düşündürək bu adamları. Bizim yolumuz budur. Başqa əlimizdən bir iş gəlmir. Mən bunu çox demişəm. Uşaqlarınızı düşündürün. Bir alim danışırdı. Dedilər, dediyi mənə dedilər ki, qızımız 3 dəfə intihara cəhd edib. Bir dəfə də evdən qaçıb indi güclə gətirmişik. Xahiş edirik, gətirək sənin yanına danış onunla. Deyir, qız uşağı idi. Gətirdilər yanıma. Danışdım, deyir elə mən deyirəm, bu 5 artığın deyir ki, hə, belə olmalı. Cümləni mən başlayıram, bu axıra çatdırır. Gördüm, maşallah, bu məndən yaxşı bilir hər şey. Buna diləsi bir şey yoxdur. Elə deyirəm, məsələn, filan şey filan olmalıdır, məni məndən yaxşı nəsiyyət eləyir. Şöylə, hə, bu filan şey üçün, filan şey üçün danışır. Deyir, gördüm ki, bir əlac yoxdur. Mənim yəni deməyə sözüm olmadı bu uşağa. Hər şeyi bilir bu. Anasına zəng elədim ki, ay xanım, bir gəlin bura, mən bir şey tapmadım bu uşaqda. Dirində anasından soruşuram, deyirəm ki, filan şey belə eləmişsiniz, deyir, mən elə sözü başlayıram, arvad başlayır danışmağa. Danışır. Filan şey deyirəm, görürəm, başlayır danışmağa. Deyir, bir az keçdi, gördüm, bu arvadın səsi mənim başıma düşür. Bu məni bezdirdi. Deyir, dedim ki, sən uşaqla da belə danışırsan. Dedi, bəli, mən müəlliməyəm. O, hər şey ağzını açan kimi mən ona izah edirəm. Deyir, dedim ki, tapdım mən, bildim sən qızın dərdi nədir. Dedi, nədir? Dedi, qızım bezib sənin əlindən, sənin səsindən. Sənin səsin qızın başına düşür. Və salam. Sən bezdirmirsən onu, hamını bezdirmirsən. Deyir, olar ki, bir mövzu ortaya düşəndə, qızın bir söz deyəndə deyəsən ki, bilmirəm valla, nə bilim. Deyir, o necə deyim, axı görürəm səhv deyir. Qoy səhv desin, dedim. Qoy səhv desin, o böyülükdə Allah çəkilir qırağa hərdən, deyir, gedin səhv eləyin, özünüz tapın. Səhv eləyirsiniz, gedin eləyin, səhvizdən nəticə çıxardın. Hər şey haqqında bizə danışmır. Baxır, görür, bəndəsi günah eləyir. Yəqin mələklər qışqırır ki, ay Allah, buna tez cəza verək, günah eləyir. Allah deyir, səbr eləyin, qoyun, eləsin, görək nə olur, axırı nə olur, nəticəsi nə olur. Fürsət verək, görək, düşünəcək yoxsa yox. Özümüzü, ətrafdakılarımızı düşünməyə öyrədək. Özümüzdən soruşaq ki, nə istəyirsən, ay filan kəs, dərdin nədir? Bir adam özü özündən soruşmasa, hey, kənardan onu moizə eləsələr xeyri olmayacaq. Bəzi adamlara moizə bir üstünə təsir eləmir, özü ilə məşğul olmur ona görə. Amma özü ilə məşğul olan adam bir dənə moizə eşidir, deyir, hə, bax bu mənə qaranlıq idi, tapdım. Moizədə tapdım cavabını, məsələni həll elədim. Özünü hesaba çəkən insana qulaq asın nə deyirəm, eybini desən, etiraz eləməz heç vaxt. Adamlar çox deyil, belə ağır vaxtlar yaşımız keçir, özümüzə də baxırıq ətrafa da. Adamlara ev demək mümkün deyilmiş.
Bir dənə səhvini deyirsən, üzü turşuyur. Üzünün ifadəsi dəyişir. Ya dildə deyirsənə ki, mən belə deyil, elə deyil, dərhal mübahisəyə başlayır. Dildə deməsə də, üzündən görünür ki, istəmir. Bir səbəb nədir? Səbəb budur ki, öz eybini axtarmış. Bir adam ki, öz eybini axtardı, ona gəlib başqası eyb deyəndə deyir, əla, işimi asanlaşdırdın, mən bunu nə vaxt da tapacaqdım. Bilirsən, bir adam ki, bir işlə məşğuldur, bir başqası da gəlib ona həmin sözü deyəndə deyir, hə, mən elə bunu axtarırdım, eyblərimlə məşğul idim, sən mənə hədiyə verdin, nə yaxşı gəldin mənə dedin ki, bunu haçana mən üzə çıxardardım, haçana bu eybi tapardım. O gün sevinir, quş kimi uçmağa, pərvaz eləməyə qanad axtarır. Niyə sevinirsən? Bugün dostum mənə eybimi deyib. Bir adam ki, səhərdən axşamacan eybini axtarır, yəni bu işlə məşğuldur, bir başqası gəlib ona deyəndə, deməli, işində ona kömək eləyib də, həmin işdə ona yardım eləyib. Ona görə İmam Sadiq ə.səlam buyur ki, dostlarımın içində ən çox sevdiyim eybimi mənə hədiyə eləyəndir. Amma yox, özü ilə məşğul olmayana eyb denən başlayacaq özünü müdafiə eləməyə. Amma bu ki, səhərdən axşamasan fikri budur, mənim eyblərim nədir? Buradan bir yandan biri çıxır, elə bilirsən, bir işlə məşğulsan, bir məsələlə edirsən. Biri gəlir sənə, deyir ki, filan şeydə bir nəzərindən keçir, necə sevinərsən? Deyərsən, Allah köməyin olsun, nə yaxşı bunu beynimə saldın? Bəzi adamlar belə düşünür, belə yanaşır. Amma yox, özü ilə məşğul olmayan adama nə qədər danışırsan, danış, deyir elə, mən əla adamam, şükür Allaha. Danışdığını yanındakılarına aid eləyir, danışılanı, möcüzəni. Onu demişdim, sizə deyir, gördüm məclisdə riyakar var, tanıyırdım riyakardır, hər işini dilə gətirir, danışır. Mən də deyim, mövzumu saxladım, elə hey riyadan danışdım. Bir saat ixlas riyadan danışdım, buna görə hep mövzum zadım qarışdı, bütün buna görə danışdım. Deyir, söhbəti qutardım, gəldi, dedi ki, nə döşədim bunlara, cəmat. Bir dənə sözümü sən demə özünə qəbul eləmirmiş bu. Mən özümü öldürürəm səhərdən ki, buna çatdırım eybini. Bu ki, doğrudan da var ya, valla belə adam. Hərdən baxırsan, deyirsən, nəcə bu görmür özündə bunu. Axı, hamı görür. Görmür axı, çünki məşğul deyil axı görsün. Özü ilə məşğul deyil, baxırsan, mat məhəttəl qalırsan ki, ay bala, hamı bunu görür. Bu bir dəfə özü özündə bu eybi görmür. Görmür, çünki axtarmır. Danışırsan da, hərdən ona görə də mən üzr istəyirəm, özüm heç nəyəm, günahkar insanam, hamvuzdan günahkaram. Amma mən bəzən məsələn, indi biz din xadimi bizdən gözləntə olur, mən bəzən görürəm, bəzi şey göz yumuram. Çünki görürəm deməyim mənası yoxdur axı. Bu özü ilə məşğul deyilsə, mənim deməyimin mənası nə olacaq, faydası nə olacaq. Elə çıxmasın, bu sözün böyük çıxmasın, özüm eyb içində boğuluram və eybdən təmiz deyilir. Amma adam düşünür hərdən bəzi insana ki, özü ilə heç cür məşğul olmayan adamın eybini, sonra deyirlər ki, bəlkə deyək, axı deyək o halda ki, bu öz eyblərini axtarır, onda sənin sözü hədiyə kimi qəbul eləyəcək. Və keçən dəfə dedim, ən böyük əyləncə insan üçün özü ilə məşğul olmaqdır. Bilirsiniz, insan müəmmanı açmağı xoşlayır da, razısınız? Ən gözəl oyunlar hansılardır? Qaranlıq məsələni, müəmmanı açmaq. Oturur bir şey həll eləyir. Burada bir qaranlıq məsələ var. Müəmmanı açmaqdır. İnsan xoş deyir. Ən böyük müəmma insanın özüdür. Sən özün ən böyük müəmmasan. Ən maraqlı iş özün içində olan o müəmmaları kəşf eləməkdir. Özüvə qərq olub gör nə qədər maraqlıdır. Deyəcəksən, bugün nəfsim mənə özünü bu qədər göstərdi. Gedim yatım maraqlıydı bugün. Sabah açılsın görək, sabah nə göstərir. Serialın növbəti seriyasına baxarıq. Olur, həyat da maraqlı olur. Sözümü bitirmək istəyirəm hədislərlə. Bir neçə hədis deyim, söz vermişdim və sözümü bitirim. Ələl-əs-salam buyurur ki, mən hasəbə nəfsəhu və qəfə alə uyubih. Kim özünü hesaba çəksə, eyblərindən vaqif olar, eyblərindən agah olar, xəbərdar olar. Və əhatə bizunubi və günahlarını tanıyar. Və istəqalə zunub və əsləhəl uyub və günahları azalar, qulaq asın. Günahları azalar və eyblərini islah eləyər. Dedim ki, elə hesabat özü bəs eləyir. Ələl-əs-salam buyurur, kim özü ilə məşğul olsa, nəticə bu olar ki, eyblərini tanıyar, günahlarını tanıyar, eyb və günahları azalar.
Hər gün məşğul ol. Deyirsən ki, mən bacarmıram. Sənə demirəm ki, əməl elə, çəkin. Deyirəm ki, gündə özünlə məşğul ol. Mühasibə, özünlə xəlvət elə. Otur, dinən ki, vay, ayıb olsun sənə, niyə bu işi gördüm? Başqasına heç vaxt demək, kül sənin başına. Amma öz nəfsinə deyən ki, kül olsun sənin başına, niyə bu işi gördün? O ki, dedi ne, niyə bu işi gördün, kül olsun sənin başına. Bax, bunu demək özü zəiflədir, onu bilirsiniz. Mən deyirəm, axı, yox, mən təsadüfən yadıma düşən deyir. Hər gün, axşam, özvə deyən ki, ayıb olsun sənə, vay, utanmırsan sən. Filan şeyə görə filan kəsə bir acı söz dedim. Öl yerə gir öz nəfsinə denən. Öz qardaşın ürəyin sındırdım filan şeyə görə. Sən nə xəst adamsan? Bunu de. Sabah duracaqsan görəcəksən o xəstəliyin biraz şəfa tapıb. Sabah yenə elə biraz şəfa tapıb. Asan yoldu da, amma eləmir yaxı bunu. İştigalüke bi məayibi nəfsik yəkfikəl ar. Ələl-əsəlam buyurur. Buyurur ki, öz eyblərinlə məşğul olmaq kifayətdir ki, sən rüsvay olmayasan. Yəni, sənə əlac eləyir. Günah eləməmək yox, günahları tapıb özü danlamaq. Hər gün elə görəcəksən ki, daş sabahdan zəifliyib o istərsən də. Hədislərdə var, başqa hədislər, ələsəlam buyurur ki, kim özünü eyblərinə görə qınasa, günahların çoxundan ayrılar. Başqa hədisdə buyurur, səmərətül mühasəbə, islahun nəfs. Demir, günahdan çəkinməyin nəticəsi özünü islah etməkdir. Deyir, nəfsini mühasəbə etmək, etməyin nəticəsi insanın islahıdır. Sual ver, doğru cavab tap və özvə denən dərdün nədir? Sözümü bitirirəm. Suallarla bu nəticəyə gələcəksən ki, sən Allah istəyirsən. Başqa şeyləri Allah sənə verəcək, görəcəksən ki, ürəyin istəmir onu. Belə bir hala gəlib düşəcəksən. Özünü vur, oda közə tap biləsən ki, Allah istəyirsən. Biz niyə bəlalar çoxsa gəlir? Biz tapsaq nə istəyirik? Allah bəlaları da bizdən uzaqlaşdırar. Çox uzaqlaşdırar. Biz niyə bəzən bəlalar verir ki, biz bunu başa düşək ki, Allah istəyirik. Onda yaşamaq rahat olur. Yoxsa ki, bilirsiniz necə olur? Bilmir nə istəyir, gedir onun qapısına ondan vəfasızlıq görür, bunun qapısına bundan vəfasızlıq görür. Sonra gedir başlayır statuslar yazmağa, dost belə gəldi, qardaş belə getdi. Dünyanın qəmi bunun, romantik qəribə də dillərinə cümlələr gəlir, yazırlar. Bunu əvvəldən başa düşsəydin, heç ehtiyac olmazdı ki, dostdan vəfasızlıq görüb məyus olasan. Və insan nəhayət həddə gəlib çatanda görsə ki, insan Allahı istəyir, onun nəticələrindən biri də budur ki, insan şəhadətə aşıq olur, şəhidliyə aşıq olur. Mən özüm mövzunu bura gətirdim, həm də məntiqi bir sonluqdur bizim mövzumuz üçün. İnsan ki, bildin nə istəyir, bu adamlar şəhidliyi arzusunda olur. Aprel hadisələrinin il dönümüdür deyə mən bu barədə bir neçə cümlə danışmaq istəyirəm. İnsan şəhidliyə aşıq olur, görür ki, onu heç nə qan eləmir. Dünən şəhid Mahirin mən yazılarına baxırdım. Təsadüfən qabağıma çıxdı. Doğrudan da baxırsan, görürsən ki, bax o cavan yaşında məqsədi, hədəfi, nə istədiyini bilirdi. Və ona görə də o şərəf ona nəsib oldu. Yazır ki, dostlar, mən özüm yazmışam ki, bu dərsdir bizim üçün. Bəzən hədis danışarlar, bəzən də belə insanın sözlərini. Cavan oğlanda Mahamiya örnəkdir, vətən yolunda şəhid olub. Deyir ki, dostlarım məndən hərəsi bir şey istəyir. Biri deyir, bugün dənizə gedək, biri deyir, bugün kinoya gedək, biri deyir, oturaq söhbət eləyək. Amma dalıca yazır ki, amma heç kəs mənim cənnətə getmək istəyimlə maraqlanmır. Görsən necə olur ki, insan gəlir, o saadətə çatır. Bunu çox adam yaza bilər. İndi bəlli olur ki, sözü nə qədər çəkiliymiş, doğruymuş, düzgünymiş. Çünki əməl təsdiq elədi axı.
Baxırsan, görürsən ki, bu uşaqlar Həzrəti Qasimdən dərs alıblar ki, dedi, ölüm mənim üçün əhla minəl əsəl, ölüm mənim üçün baldan şirindir. Bax, onun yazdıqları desin üçün oxuyuram. Yazıb ki, özünüzü onunla görüşə hazırlayın. Bütün ömrünüzü onun razılığını cəlb etmək üçün sərf edin. Elə bil, bizim moizə üçün yazıb. Özünüzü onunla görüşə hazırlayın. Bütün ömrünüzü onun razılığını cəlb etmək üçün sərf edin. Qəddinizi ondan başqa heç kim üçün əyməyin. Allah barədə yazıb bunu. Bunu da yazıb. O, mənim moizəmə gözəl nöqtədir bu. Bunu da yazıb. Yazıb, dünən gülər üzlə əl sıxıb görüşdüyün, əhvalı ilə maraqlanıb, fikirlərini bölüşdüyün dostun bugün artıq həyatda deyilsə, o zaman həyatın hansı sevincinə sevinib, sıxıntısına kədərlənəsən. Hədəfi tapmaq budur, bax. Məqsədi tapmaq budur. Bir halda ki, hər şey fanidir, onun üçün niyə özü öldürəsən? Sonra da yazır ki, hər bir canlı ölümü dadacaq. O ölüm ki, ondan qaçırsız, mütləq görüşünüzə gələcək. Ondan sonra da yazır, axırıncı sözü budur ki, yalnızlığın ən dəhşətlisi səni anlamayan insanların arasında yaşamaqdır. Böyük adamlar belə olur. Onlar hədəfi tapır, məqsəd uğrunda canından keçir və şəhadətin aşığı olur. Çünki şəhadət onları hədəfə çatdıran ən əsas vasitələrdən biridir. Doğrudan da şəhidliyə gedib çatmaq üçün insan mühasibə ilə bu yerə çata bilər. Mən nə istəyirəm, mən nə istəyirəm, bu sualları cəm eləyir, görür ki, bir şey istəyir, Allah istəyir. Elə ki, başa düşdü, Allahı istəyir, da heç nə, başqa ünvanda heç nə axtarmır və Allaha qovuşmaq üçün də şəhadət arzu eləyir ki, şəhid olsun. Və aprel şəhidlərinin bir neçəsinin yas mərasimində, məclisində mən iştirak elədim, biri-birindən gözəl insanlardır. Hamısının həyatı ilə maraqlanırsan, görürsən ki, onlar mərifət baxımından hamıdan uzaq görən, hamıdan ağıllı insanlarmış. Onlar başa düşüblərmiş ki, nə üçün dünyaya gəliblər və indi onların hansı neymətlər içində olduğunu görsək, bu dünyaya gözümüzün ucu ilə baxmarıq. Onu biz görmürük deyə yapışmışıq 4-50 bu dünyadan. Amma onlar sübut elədilər ki, vətən yolunda canlarından keçməklə sübut elədilər ki, hamıdan ağıllı və uzaq görən və daha dərin düşüncəli insanlardır və yaradılışın ana mövzularında cavabları, layiqli cavablarını özləri üçün tapmış insanlar idi. Allah bütün şəhidlərimizə, aprel şəhidlərinə rəhmət eləsin. Allah torpaqlarımızı işğaldan azad eləməkdə bizə kömək eləsin inşallah. Əudu billəhi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna əqtaynəkəl kəvfər fəsallilə rabbikə vənxər. İnnə şənəkə huvəl əbtər. Sadəqəllahu aliyyul azim.